Sizinlə bölüşmək istədiyim maraqlı bir mövzu var və bu mövzunu mən rayondaydım və oturmuşduq elə kəlamı oxuyub o haqda düşünürdük qardaşlarla və birdən-birə bu yeri bir qardaş sadəcə sual verdi ki, görəsən Rəbb niyə görə belə danışdı burada? Mən indi həmin yerləri oxuyacağım. Ola bilsin ki, bir çoxumuzda da belə bir sual olacaq ki, niyə axı Rəbb Allah ola bir kəsə deyir ki, mənə niyə yaxşı deyirsən? Deməli, Mark İncili 10-cu fəsil 17-ci ayədən istəyirəm oxuyum. Gəlin birlikdə müqəddəs kitablarımıza baxaq və birlikdə oxuyaq. İsa yola çıxarkən bir nəfər qaça-qaça onun yanına gəldi. Onun qarşısında diz çökərək soruşdu. Ey yaxşı müəllim, mən nə etməliyəm ki, əbədi həyatı irs olaraq alım? İsa ona dedi, mənə niyə yaxşı deyirsən? Tək Allahdan başqası yaxşısı yoxdur. Onun əmrlərini bilirsən. Qətl etmə, zina etmə, oğurluq etmə, yalandan şahidlik etmə, kimisə aldatma, ata-anana hörmət et. Bu adamsa İsa'ya dedi, müəllim, bunların hamısına gəncliyimdən bəri riayət eləyirəm. İsa ona məhəbbətlə baxaraq dedi, sənin bir şeyin çatışmır. Get, nəyin varsa satıb, yoxsullara payla. Onda göydə xəzinən olacaq. Sonra qayıt, mənim ardımca gəl. Bunu eşidən adam pərt oldu. Kədərlənib getdi çünki var dövləti çox idi. İsa ətrafındakılara baxdı və şagirdlərinə dedi, var dövləti olanların Allahın padşahlığına daxil olması nə qədər çətindir. Onun sözlərindən şagirdləri heyrəti bürüdü. Amma İsa yenə onlara cavab verdi, övladlarım, Allahın padşahlığına daxil olmaq nə qədər çətindir. Dəvənin iynə gözündən keçməsi, varlı adamın Allahın padşahlığına daxil olmasından asandır. Onlar daha təəccüblənərək bir-birlərinə dedilər, elə isə kim xilas ola bilər? İsa onlara baxıb dedi, bu insanlar üçün qeyri-mümkündür, amma Allah üçün yox, çünki Allah üçün hər şey mümkündür. Amin. Maraqlı bir hekayədir və maraqlı bir vəziyyətdir, çünki ümumiyyətlə, əgər biz baxsaq, hər adam bu hərəkəti etmir. İsa Məsih ilə qarşılaşan hər bir insan bu gəncin etdiyini eləmədi. Niyə görə deyirəm? Çünki biz ilk oxuduğumuz yerdən görə bilərik ki, həmin gənc insan yaxınlaşır, gənc deyəndə təəccüblənməyin, çünki mən Matta İncilindən də oxumuşam, orada yazılıb ki, o gənc idi. Və gənc də ümumiyyətlə Yahudi adətinə görə, qayda qanununa görə gənc o insan sayılırdı, hansının ki 14 yaşından 30 yaşa qədər bu yaş təbəqəsindədir, bu yaş arasındadır. Və həmin yaş ərəfəsində olan bir gənc bir insan qaçaraq dizin atır yerə İsa'nın qarşısında. Hər adam bunu eləməzdi ya. Yəni bu İsa'ya səcdə eləyir. Və ümumiyyətlə Yahudi qayda qanununa görə, ümumiyyətlə Yahudi Musa Peyğəmbərin Yahudilərə verdiyi o qanuna görə, Allahın onlara bəxş elədiyi qanuna görə ilk qanun, ilk əmr bilirsiniz nə idi? Önündə başqa Allahların olmasın və onlara səcdə etmə. Nə yerdə, nə göydə, nə onun surətini yaradıb, ona səcdə eləmə. Yəni, demək istəyirdi ki, insanın da qarşısında onlar baş əymirdilər. Onlar yeganə ancaq Allahın önündə səcdə edərdilər və hətta diz çökərdilər. Amma bu gənc qaçaraq birdən-birə səcdə edir. Hələ bu artıqdır. Gəlib hələ İsa'ya deyir ki, yaxşı müəllim. Yahudilər ümumiyyətlə hər bir kəlməyə fikir verən insanlardır. Onlar üçün hər bir kəlmənin bir məqamı, bir istiqaməti, Ravid qardaşımızın sözü olsun, və bir demək gedişatı var. O deməkdir ki, onlar deyəndə ki, yaxşı, bu yaxşı sözü birbaşa Allaha aiddir. Yəni, o yaxşı sözünü də onlar o sözü ayırmışdılar Allah üçün. Ki, mən ancaq yaxşı Allaha deyə bilərəm. Amma burada bu gənc adam birdən-birə İsa'ya dönür, deyir ki, yaxşı müəllim. Bu da bir təəccüblü bir şeydir. Çünki bu adam ilk baxışdan həm səcdə də eləyir, həm də İsa'ya yaxşı deyir.
Və bu da azdır. Hələ İsa buna cavab da verir ki, mənə niyə yaxşı deyirsən? Birinci baxışdan oturdum, fikirləşdim ki, İsa nə danışır axı? Axı o yaxşıdır. O yaxşıdırmı? Yaxşıdır. O Allahdır. Amma bu sual verir ki, sən mənə bu yaxşı deyəndə anlayaraq deyirsən ki, mən yaxşıyam. Doğrudanmı sən məni Allah olaraq qəbul edirsən? Və mən növbəti fikirlərimdə bu açıqlamanı verəcəm. Niyə görə İsa bu sözü deyir? Siz bilirsiniz ki, İsa Məsih insanın ürəyinin, niyyətinin, həyatının hər bir mənbələrini harda olursa, kimlə olursa, necə olursa, o hamısını bilir, görür. Və sən bu günləri hansı ürəklə Rəbbin önünə gəlmisənsə, onu da belə görür. Necə ki, o gənc insanın zahirdən yox. Çünki biz görürük ki, o imkanlı adam olub. Var dövlətli adam olub. Və var dövlətli, imkanlı insanın ilk baxışdan nədən bilmək olar? Geyimindən. Çünki kasıb adamın olan qalan bir dənə paltarı olardı. Amma bu insan təmtəraqlı geyinərdi. Və hətta onun görünüşündən bilmək olardı ki, bu hörmətli insandır. Bu sayılan adamdır. Amma maraqlıdır ki, o gəlir səcdə edir. Görəsən niyə? Görəsən bu hərəkəti niyə eləyir? Bu günləri də bir çoxumuz İsa Məsihin məclisinə gəlmişik. Və biz də o gənc adam kimi İsa'ya səcdə də eləyirik. Və İsa'ya yaxşı da deyirik. Amma İsa bizə sual verir. Mənə niyə yaxşı deyirsən? Doğrudanmı sən məni həyatıma qəbul eləmsən? Doğrudanmı mən sənin həyatında yaşayıram? Doğrudanmı sən məni tanıyırsan? Mən kiməm? Və ola bilsin bizdən də o gənc adam kimi kimsə durub ona qaydar deyər ki, mən də gəlirəm, dualar eləyirəm, məbəddə oluram, toplantıları buraxmıram, Rəbbi izzətləndirirəm, Allahın sözünü oxuyuram. O da elə bir cavablar verir ki, mən də Allahın qanununu riayət eləyirəm. Və o düşünür ki, necə ki bu günləri də bir çoxumuz elə düşünürük ki, Allah aldada bilərik. Biz Allah aldada bilmərik. O gənc də elə fikirləşirdi ki, mən bunları eləməklə Allah aldada bilərəm və əbədi həyatı əldə edə bilərəm. Matta İncilində yazılıb ki, mən nə yaxşılıq eləyim ki, əbədi həyatı əldə eləyim. Nədir, indiyənə kimi bu qədər yaxşılıq olub ki, bunlar azlıq eləyir, yəni nəsə çatmır. Mən bundan sonra bir dənə də yaxşılıq eləyim ki, onda Allahın dərgahına düşərəm. Gəlin, baxaq öz həyatımıza. Biz bu günləri Rəbbin önünə o səcdə üçün, onu izzətləndirmək üçün gələndə, biz İsa ilə qarşı-qarşıya dursaq, İsa bizə hansısa bir sözü desə, çünki bu insana belə bir söz deyir ki, get, varıvı, yoxvu sat və ardımca gəl. Görəsən bizə İsa nə deyib? Bunun mağıl ürəyi bağlandığı bir yer varı dövləti idi. Onun ürəyi o varın dövlətinin içində idi. O İsa'ya hə deyə bilmədi. O İsa'ya deyə bilmədi, qurbandır sənə bütün varım, yoxum, hər şeyim sənindir. Tək ki mən sənin ardınca gəlim. Bizə nə deyib İsa? Biz İsa ilə qarşı-qarşıya gələndə, biz İsa ilə üz-üzə gələndə, İsa bizə nə deyib ki, sənin bir şeyin çatışmır? O nədir? Hər birimiz özümüzə sual verək. O nədir ki, İsa mənə baxsa, deyər ki, sənin nəyinsə çatmır. Nəsə düz deyil həyatında. Nəsə var hansı ki, səni məndən ayırır. Nəsə var ki, hansı ki, səni bu Allahın sözündən, Allahın ruhundan, Allahın abu havasından, bir Vahid qardaşım dediyi kimi, bizim həyatımıza problemlər o zaman gəlir. Nə zaman ki, biz Allahdan uzağıq. Amma problem ondadır ki, biz Allahın evində ola-ola, Allahdan uzaq ola bilərik. Burada Allaha səcdə eləyə-eləyə, o insan kimi güya mən qanunu icra edirəm. Amma nəsə çatmır. Baxaq. O qürur deyil ki, hansı ki İsa sənə deyir ki, o qüruru sındır və dalımca gəl.
O qeybət deyil ki, o qeybəti at deyir ki, mənim ardımca gəl. O yuxarıdan aşağı bacıva baxma, qardaşıva baxma demək deyilmi? Mən bilmirəm. Hər birimizin özümüzə İsa ayrı-ayrılıqda nəsə deyib. Kiməsə deyib, o içkini at. O içki səni məhv eləyəcək, at onu arxamca gəl. Kiməsə deyib, o siqareti at. O səni yaxşı vəziyyətə aparmayacaq. Kiməsə deyib, başqasının, bacısının, anasının dalıyca baxma. O səni məhvə aparacaq. Bütün bu dünyanın istəklərindən əl çək. Onlar səni ölümə aparır. Bunu deməyibmi Rəbb bizə, ürəyimizə? Deyəndə ki, sənin bir şeyin çatışmır. Bugünkü gündə, bilirsiniz, insan mümkün deyil ki, həm vara dövlətə, həm də Allaha səcdə eləsin. Bir axları qardaşım Eliyar dediyi kimi, əgər sənin ürəyin varda, dövlətdə, bu dünyanın malında, mülkündədirsə, sən İsa'nın ardıca gedə bilməyəcəksən. Çünki müqəddəs kitabda yazılıb, insan iki ağaya qulluq eləyə bilməz. Ya birini sevər, o birisinə nifrət eləyəcək. Ya da ki, ona qulluq eləyəcək, buna isə xor baxacaq. Biz kimə səcdə eləyirik? Bilirsiniz, problem onda deyil ki, İsa Məsihin Vəh kitabında dediyi bir kəlmə var. Bir çoxumuz bu ayələri belə qorxaraq keçirik. Amma İsa bir dəfə o sözü mənim özümə demişdi. Sən nə istisən, nə də soyuq. Sən ilıqsan. Bilirsiniz, ilıq olmaq nə deməkdir? İlıq olmaq o deməkdir ki, sən nə oradasan, nə buradasan, nə dünya inansan, nə də Allahla deyilsən. Oyun oynayırıq Rəblə. Nömrə gəlirik Allaha. Biz elə düşünürük ki, burada da gəlib, biz Rəbbə nömrə gələrik. Sonra da deyərik ki, mən Allahın dərgahına gedəcəm. Xeyr. Əgər ürəyimiz dəyişməsə, bizim ürəyimizdə Rəbb gəlməsə və ürəyimizdə Rəbb yaşanmasa, o gənc onu qəbul eləyə bilmədi. Niyə? Çünki başa düşdü ki, həyatda nəsə dəyişməlidir. Və elə bir şeydir ki, ürəyinin parçasını kəsib atmalıdır. Ürəyin parçası deyil, bəlkə 99%-ni kəsib atmalıdır. Çünki tam olaraq ürəyi var dövlətində idi. Bizim ürəyimiz nə ilə döyünür? Bizim ürəyimiz nə ilə yaşayır, nə ilə nəfəs alır? Kimsə pulun dalıyca qaçır bu günləri. İş olub onun Allahı. Kimsə başqa bir şeyin dalıyca qaçır, karyera qurur, həyat qurur. Kimsə paltar axtarır, mağazinləri, şopingləri gəzir. Təzə paltar çıxan kimi, təzə paltar çıxdı. Kimsə maşınları güdür, təzə maşın çıxıb. Kimsə iPhone-ları güdür, 17 çıxdı, mütləq onu almalıyam. Əyninə paltar giyinə bilmir, çıxardır belə iPhone-la, ki cəmaat görsün ki iPhone-la gəzir. Hələ onu da heç borcunu qaytara bilmir, yarısını heç geyib çatmır. Gəlin baxaq, bizim ürəyimiz nə ilə doludur? Biz nəyə səcdə eləyirik? İsa bir çağırış eləyir o gənc adama. Və bu günləri də bizə də çağırış eləyir. Çağırış deyəndə nə yadıma düşdü? Deməli, bir çox qardaşlar bunu bilir, kimlər əskərlikdə olub. Dövlət, hər bir dövlətdə var bu. Əskərliyə çağırılır və gedib vətənə borcunu qaytarmalıdır, borcunu verməlidir. Amma əskər o zaman qüvvəyə minir, nə zaman ki o and mərasimində iştirak eləyir və and içir ki, mən vətənimi qoruyacam. Amma ona kimi hələ ki o əskər sayılmır. Və and mərasimindən sonra o artıq andına borcludur. Və onu çağıranın və ona bu qulluğa çağıranın hər bir dediyində durmalıdır və onu icra etməlidir. Elə deyilmi? Amma maraqlıdır, müqəddəs kitabda belə bir ayə var. Məsih İsa'nın yaxşı əskəri kimi mənimlə birgə əzaba qatlaş deyir. Əskərlik edən insan gündəlik həyatla bağlı işlərə sürüklənməz. Ona əmr edən zabiti razı salmağa çalışar. Elə deyilmi? Və bizi də çağıran Rəbbin
Biz vaxt var idi ki, burada söz vermişdik. Və ona demişdik ki, mənim həyatım sənin əlindədir. Və onu istədiyin kimi idarə et. Və necə ki, hər bir əskər bir gün, Ruslarda belə bir söz var, uvolit olur. Yəni, təxris olunur. Və vaxt gələr ki, biz də Rəbbin çağırışına və o çağırışı qəbul edəndən sonra, onun tapşırıqlarını yerinə yetirəndən sonra, bir gündə biz də təxris olunacağıq. Biz də bu dünyadan köçəcəyik. Amma tam o zamana qədər biz o çağırışa uyğun yaşamalıyıq. Və maraqlıdır ki, heç bir əskər, heç bir şeyin qayğısını çəkməməlidir. Çünki onu çağıran adam onu həm yedizdirir, həm içizdirir, həm onun qeydinə qalır, paltarı olur, yatmağa yeri də olur. Ancaq ondan soruşulan, ondan istənilən bir şeydir ki, o, zabitin, onu çağıranın sözünə qulaq assın və onu icra eləsin. Bizim də baş komandanımız, yəni demək istəyirəm ki, ruhani aləmin Allahı, başçısı İsa Məsihdir. Və o bizi bu günləri çağırır ki, biz onun ardıca gedək. Və o çağırır ki, o bizi dünyada, o saxlayan, bizi bu dünyada yükləndirən, bizi düşündürən, hansısa bir qayğı yüklərimizi ataq kənara və onun ardıca gedək. Onun qayğısını çəkməyək. Ay nə bilim, övladım necə olacaq? Evdə xaladenik necə olacaq? O birisi necə olacaq? Bu necə olacaq? İsa demir ki, sən onun qayğısını çək. İsa deyir, mənim ardımca gəl. Ürəyin onlarda olmasın. Ürəyin onlara bağlı olmasın. O insan səcdə eləyir, yaxşı deyir, insanlara yaxşı görsənmək istəyir. Necə ki, bu günləri də biz də bəzən kiməsə görsənmək istəyir ki, biz imanlıyıq. Bir dənə imanlı görən kimi özümüzü yığışdırırıq ki, mən imanlıyam, mən belə olmamalıyam. Amma dünyada necə oluruq? Biz dünyada necə oluruq? Dünyəvi insanlardan heç nə ilə fərqlənmirik bəlkə də. İçki içənlərlə oturub içirik. Qeybət edənlərlə oturub qeybət eləyirik. Kimsə yuxarıdan danışır, dağar danışır, mən belə eləyərəm, elə eləyərəm. Amma İsa nə deyir? Deyir, onu qoy. O sənin deyil. Onun sənə adiyyəti yoxdur. O iblisə adiyyəti var onun. Onun sənə adiyyəti yoxdur. At onu kənara. Azad ol. Ver onu mənə. Gəl mənim ardımca. Və mən səni insan tutan balıqçı edəcəyəm. Petrə yadınızdadır nə deyir? At onu. Peterin bir dənə etdiyi ən vacib söz bilirsiniz nə idi? Deyirdi ki, mən günahkar bir insanım. Məndən uzaq dur. İsa isə ona deyir, sən bundan sonra insan tutacaqsan. Sən bundan sonra mənə qulluq eləyəcəksən. Bu dünyaya qulluq eləməyəcəksən. Mən demirəm ki, biz işləməyək. Mən demirəm ki, biz evimizə bir parça çörək aparmayaq. Mən demirəm ki, biz hardasa toya bayrama getməyək. Amma ürəyimiz orada olmasın. Çünki o gənc adamın ürəyi var dövlətdə olduğu kimi bu günlərdə bir çoxumuzda ürəyimiz nəyəsə bağlıdır. Rəbb deyir, o gəlib sənin yervə onu kəsib atan deyil. O istəyir ki, sən verəsən onu. Sən atasan onu, sən kəsəsən. Sənin qərarın olmalıdır, bizim qərarımız olmalıdır. Mən deməliyəm ki, ya Rəbb, məni azad elə. O gənc adam deməli idi ki, ya Rəbb, mənim ürəyim var dövlətimə bağlıdır. Hələ mağıl bu var dövləti qazanmayıb, buna atasından miras keçir. Cavan oğlandı da. İndi təsəvvür edin, bu özü qazansaydı bundan əl çəkmək nə qədər çətin olardı. Havayı gəlib. Bəzən də bizə də, heç bizə adiyyəti olmayan şeydən o qədər bərk yapışırıq ki. Əl çəkə bilmirik. Amma İsa deyir, burax. Burax gəl dalımca. Burax mənə səcdə elə. Kimlər üçünsə etmə bunu.
Kiməsə yaxşı görsənmək üçün o gənc adam kimi eləmə bunu. Sən bunu doğrudan da bütün qəlbinlə elə. Sevərək elə. Rəbbi sevərək et. Bütün ürəyinlə yaxınını sev. İnsanlar görür deyə yox. Sən xeyirxahlığı eləyəndə insanlar görür deyə eləmə. Bütün ürəyinlə sevərək et. Sən Rəbbi sevdiyinə görə bunu et. Çünki qanunun icrası əlbəttə ki, məhəbbət olmadan mümkün deyil. Çünki məhəbbətin özü qanunun icrasıdır. Və sənin əgər Rəbbə sevgin olmasa, sən qanunu icra eləyə bilməyəcəksən. Və İsa bu gənc adama bir şey başa salırdı ki, sənin ürəyin dəyişməsə, sənin ürəyində məhəbbət yaşamasa, sənin ürəyin bax belə 180 dərəcə dəyişməsə, sən istəyirsən bütün qanunu icra elə, amma sənin ürəyində məhəbbət yoxdursa, yəni sənin ürəyində Allah yaşamayacaq. Sən sadəcə olaraq cingildəyən mis olacaqsan. Başqalarına özünü göstərən bir insan olacaqsan. Bir dindar bir insan olacaqsan. Bizi dəyişən bizim İsa Məsihə olan imanımızdır. Biz İsa'ya iman edəndən sonra bizim həyatımız dəyişir. Bizi dəyişən əməl deyil. Bir çoxları səhv düşünür, fikirləşir ki, mən əməllər çox etməliyəm. Mən yaxşı əməllər eləməliyəm. Amma müqəddəs kitab bizə deyir ki, mənim əməlim inamsız, imansız. Ölüdür. Ölüdür o iman. Əgər mən ancaq əməl edirəm, ancaq göstərirəm ki, mən belə, mən elə, mən belə elədim, mən onu elədim. Amma burada məhəbbət yoxdursa, bacıma, qardaşıma, yaxınıma və bir olan Rəbbə mənim sevgim yoxdursa, mənim etdiyim hamısı boşdur, mənasızdır. Mən sizi tövbəyə dəvət edirəm. Əgər biz bugünkü günə qədər elə bir həyat yaşayırıqsa, əgər indiyənə kimi bizim ürəyimiz dəyişməyibsə, yaxşı-yaxşı oturaq, düşünək. Çünki burada söhbət əbədi həyatdan gedir. Bu insan əbədi həyatı əldə eləmək istəyirdi. Bu günlərdə bir çoxumuz əbədi həyatı əldə etmək istəyirik. Amma İsa deyir, sənin bir çatışmazlığın var. Sənin bir çatışmayan bir şeyin var. O nədirsə səni dünyaya bağlayan onu kəs, at və mənim ardınca gəl. Onda yaşayacaqsın. Onda sənin həyatın tam olaraq İsa'nın istədiyi kimi olacaq. Ver həyatını ona və onun ardınca gəl. Onu qəbul elə. Onu həyatına burax. Çünki yeganə İsa'dır ki, heç bir peyğəmbər bizə görə canın qurban verməyib. Heç bir müqəddəs bir insan şəxsən mənə görə canın qurban verməyib. Yeganə bir İsa'dır ki, günahkar, natəmiz, murdar, dilində ancaq söyüş olan, yalancı, fırıldaq adama görə canın qurban verər. Yeganə İsa'dır bunu eləyən. İsa'dan başqa heç kim etmədi. Və o layiqdir ki, mən onun ardınca gedim. Çünki o elə bir nümunə göstərdi ki, mən həyatımı dəyişdi. Bu yaxınlarda Samir pastor belə maraqlı bir söz dedi. Çox maraqlı bir fikir dedi ki, bir insanla qarşı-qarşıya gələndə qayıtdı dedi ki, o ona dedi ki, sən mənə necə sübut eləyərsən ki, İsa Allahın oğludur. O da belə bir söz dedi. Sən mənə nə dəlil gətirirsən bu günləri gətir. Bilmirəm nə deyirsən de, mənim üçün maraqlı deyil. Amma mən özüm bir dəliləm, hansı ki bu günləri mən hansı insan olmalıydım. Mən bilmirəm 18-20 yaşımdan sonra mən bəlkə də hardasa, hansısa türmədə ölməliydim. Və yaxud da hansısa bir içkinin küpünə girib orada ölməliydim. Və yaxud hansısa bir murdar bir insan gəlib məni vurub öldürəcəkdi. Məni bu günləri İsa dəyişib deyir. Bundan güclü dəlil nə ola bilər? Mən kim idim, amma kim olmuşam bugün? Bu mümkünsüz bir şeydir. Bu elə bir əməliyyatdır ki, hansı ki fiziki heç bir həkim eləyə bilməz. Heç bir xirurq insanın ürəyini kökündən belə dəyişib başqa cür insan eləyə bilməz səni. Bunu ancaq İsa eləyə bilər. Bundan o tərəfi varmı? Amma İsa baxır ürəyə. Kim onu qəbul edirsə, o ürəkdə əməliyyat eləyir. Ona görə də təklifim budur. Onu qəbul eləyək ki, o bizim ürəyimizi dəyişsin və biz onun ardınca gedək. Amin.